Solmaz Quliyeva Ağdam rayonuna məcburi keçkinə. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarına müraciət edirəm. Mənim oğlumun qolu sınıb 4 il bundan qabaq. Sındırılıb daha doğrusu 2018-ci ildə qonşuda Hüseyn adında oğlan sındırıbdı. O onun anası da Əli keçmiş Qaçqın.com-un sədri Əli Həsanovun köməkçisidir. Həm də qonşu olduğumuza görə, tanış yaxın olduğumuza görə mən şikayət eləmədim, polisə müraciət eləmədim. Özü anası yaxınlaşdı, dedi ki, uşağınla gözlə həyətdə, mən gəlib həkimə aparacağam, xərcini çəkəcəm, müalicə elətdirəcəm, köməkliyi eləyəcəm. Mən də inandım, həyətdə xəstə uşağın qolunu o vəziyyətdə, şok vəziyyətində qolu sınıb, iki sümüyü, qolunun əli üstə çevrilmişdi. Onu yarım saat aşağıda gözlədik, gördük gəlmir, sonra özüm apardım həkimə, özüm müalicə elətdirdim, özüm xərçədim, sonra saadəti həyətdə bir-iki dəfə də uşağımın yanına gəlib, mən evdə olmayanda deyib ki, sənə nə lazımdır alım, sənə quruşka alım, sənə yemək alım, nə bilim, nə maldırnağı zakaz eləmişəm, pişirdirib, öz uşaqlarına yedirdirib, gəlib, gətirib, mənim uşağıma da belə yalandan belə şeylər, sözlər deyirdi. Mən də deyirdim, yəqin ki, indi nə vaxtsa gələr, kömək eləyər, bir maraqlanır. Sonra bir harda alsa 6 aya yaxın baxdım ki, maraqlanmır. Həyətdə rastlaşanda dedim ki, bəs sən demişdin, gəlib həkimə aparacağım, köməkliyi eləyəcəm. Nə oldu, ay Səadət, bəs mən də polisə vermədim, şikayət eləmədim ki, sən belə bir söz demisən. O da mənə dedi ki, mən həmin günü xalam qızının toyuna gedəsi oldum, ona görə həkimə gəlmədim. Qaldı ki, belə şikayət eləməsən, get hara istəyirsən şikayət elə, get polisə şikayət ver, get prezident aparatına şikayət ver, belə mənim vecimə də deyil. Mən özüm bilirsən ki, böyük adamın adamıyam, böyük adamın yanında işləmişəm. Mən də Qaçqın.com-a getdim, soruşdum ki, bu böyük adamın yanında böyük adam deyir, nədir bu? Dedilər, bu çox bir hörmətsiz bir adamdır o Səadət Qaçqın.com-da, hamı onun necə işlədiyini bilir. Əli Həsanovın yanında xidmətçisi, yəni çay verən, masaj eləyən, nə eləyən bilmirəm də, yəni o özünü böyük adam hesab eləyir. Mənə də deyir ki, mən polisdən də qorxmuram, mən nədir onadı, qırmışıq yaxşı eləmişik, gedin, uşağınız şikəs qalsın, uşağınız pul tapın haradan borç xərc müalicə eləyin, yəni mənlik deyil, bu sözləri mənə deyib. Mən də polisə vermişəm, bir nəqədir ayının 5-ci bölməsində 2018-2019-cu illərdə araşdırma getdi. O vaxt da polis mənə yaxınlaşdı ki, sən uşağının rengin çəkilişlərini ver mənə. Dedim, siz nəyə görə onu istəyirsiniz? Yox, ver mənə, ver mənə. Sonra mən bu polislə danışdım, Yasin adında oğlandı, dedi ki, təhqiqatçı, bəs sizin uşağın qolu 6 il bundan qabaq qırılıb. Aha, orada mən başa düşdüm ki, həmin Əli Həsanovun oğlu Emin Həsanovdur, Əli Həsanovdur, tapşırtırıb polisə. Polis mənim dünən, məsələn, sırağa gün sınan oğlumun qolunu 6 il qabağa keçirmək istəyir. Mən də o əlimdə olan faktları vermədim, saxladım rengin kağızları. Nə qədər qapıda bir saat dayandı polis, qapını örtdüm onun üzünə, dedim, dayanırsan dayan, get, axşama kimi dayan orada. Mən o rengin kağızları vermədim, mən bildim artıq nə məsələdir, tapşırıblar, polis baxmayacaq. Dedim, ev yox da, polis də baxmayacaq da, yenə də oradan iş getdi ki, bəli, uşaqla həyətdə top üstündə nəsə oynayanda də qırılıbdı qolu, sübut da Hüseyn qırıb, Səadətin oğlu Hüseyn qırıb və o uşağı da mən tuturası deyiləm ki, o da 13 yaşında, mənim oğlum da 13 yaşında. Mən məcbur qaldım ki, bir dənə yolum qaldı ki, məhkəməyə müraciət eləyəm. Məhkəməyə müraciət eləyəndə də onlar baxmayaraq ki, Qaçqın binasında yaşayırlar, Əli Həsanov onlara ev veribdir, öz şəhid ailəsinə ev verməyib, Qaçqınam, məsələn, mən Qaçqınam, mən Adelinə ev verməyib, mənə düşən evi də verib Səadətə. Yəni, mən 3-cü mərtəbədə yaşayıram, Səadətdə 6-cı mərtəbədə. Əri də var güya, adı da Orxandır. Orxandan orada yaşayırlar. Sonra amma mən uşağın qolunun sənətlərinə görə araşdırma zamanı vəkil oradan sənət çıxart ki, bunlar qaçqın deyirlər, gəlib bu binada yaşayırlar, bakılıdırlar. Olsun yəni bakılıdırlar, amma gəlib şəhidlərin, qaçqınların, qazilərin haqqına giriblər. İki otaqlı evi remont eləyiblər, Super Təmir Əli Həsanov elətdirib qoyub ora. Onların da adını nəyə görə çəkirəm? Özü Əli Həsanovun adını çəkdi ki, mən böyük adamın yanında işləyirəm, mən böyük adamam, polisdən qorxmuram, prezident aparatına da get, hara gedirsən get. Bu sözü birinci onlar deyiblər, Əli Həsanovun adını onlar çəkiblər. İkinci də ki, mən uşağa dərman almağa getmişəm. O evə gəlibdir həmin Səadət, bir dəfə də gəlibdir. Mənim qızım da elə bilib ki, kömək eləməyə gəlir, oğlumu soruşmağa gəlir ki, nə vəziyyətdir. Gəlib deyib ki, mən sənin ananı hədələməyə gəlmişəm. Deyib, Səadət xala, nə hədələməyə, mənim qızım Ləman çıxıb qapıya, yəni Ləman da danışdıra bilərsiniz. Qonşuyuq, onlar 6-da olur, biz 3-də oluruq. İndi məhkəməyə yazılar ki, biz onları tanımırıq. Deməli, Səadət uşağın anası, Hüseyn anası Səadət deyib ki, mənim qızım Ləmana.
Emin Həsənov Türkiyədədir. Mən Emin Həsənovun adına sizə söz gətirmişəm. Deyib ki, onun ağzını cıracam, onun başını oynatacam. Səadət deyib ha qızıma. Şikayəti geri götürsün. Onu pis günlərə qoyacam. Biz elə bildik. Mənə gələndə dedi, mən də dedim bu nə deməkdir? Mən bizə kömək eləməyə əvəzinə lap tutaq ki, Əli Həsənovun və yaxud da oğlu Emin Həsənovun yanında işləyirsən, böyük adamsan, nəm qohumusan, nəysən, nəysən. O sənin özünə aiddir. Amma siz kömək eləməlisiniz də bir uşağın, oğlan uşağın 13 yaşında oğlan uşağın qolunu sındırmışsa şikəstlik qala bilər. Qolda belə sümüklər üst-üstə düzəlmir. Sümükləri yan-yana qoyub bağlayırlar. Gedirəm neçə yerdə açdırıram, təzədən dartırlar. 4-5 nəfər kişi qolunu yenə düz-düz ağza-ağza qoya bilmirlər. Belə formada qoyurlar. Bir sözlər hədələdilər məni. Mən inanmadım. Dedim elə-belə hədələyirlər. Sonra baxdım ki, mən bazarlıq eləməyə gedirəm Bolluq bazarına. Görürəm arxamca bir dənə kişi düşüb gəlir mənim bazarımı pulum verir. Deyir gəl filan binada mənlə gedək orada çay içək filan. Bunlar istəyirdi məni şantaj eləyələr də. Yəni ağıllar öz qohumlarına gedib ki, onlarda elə hərəkətlər o qədər olub ki, hamını elə gözdən bilirlər. Gəlib mənə deyir, sonra başqa mənim başqa bir su axıtlar qonşuya məni polisə verdi. Polis məni çağırdı ki, səndən şikayət var. Dedim məndən ola bilməz. Yəni bunlar müxtəlif yollarla başladılar mənə belə quyular qazmağa. Amma mən də yenə şikayətimi davam elətdirmişəm. Yenə də haqqım ədalətini yerini tapsın deyə məhkəməyə verir. İki dəfə, üç dəfə məhkəməyə gəlmişəm, onlar gəlməyib. Onlar da məhkəməni geri qaytarır, ləğv eləyib. Yazır ki, özü də necə geri qaytarır. Nilufər adında hakim, mən getmişəm məhkəməyə, deyirəm, onlar danışım, deyir, yox, danışmaq olmaz. Deməli, mənə dedi ki, məhkəmə qurtarıb. Dedim, necə qurtarıb? Siz axı məhkəməni elan eləməlisiniz. Kimin xeyrinə oldu, nə oldu? Deyir, gedərsəniz evə, saat 6-da oradan elan eləyəcəm. Hörmətli DTX-nin rəisinin müraciət edirəm, hörmətli prezidentimizə müraciət edirəm, Əli müəllimə müraciət edirəm, gəlsin araşdırsın, baxın rüşvət alıbdır məhkəmənin sədri, Mir Heydər müəllim, Emin Həsənovdan, Əli Həsənovdan, onlar imkanlıdırlar, onlar puludurlar, məmur işləyiblər, bəs qədər yox. Bütün Türkiyədir, sonra Sumqayıtdır, Bakıdır, obyektlər tikdiblər. Qaçqına gəlib yardım ki, ev tiksin, qaçqına yer əkdirsin. Hansı ki, o yardımları götürüb özlərinə tikiblər. Özlərinə gözəl-gözəl, öz nəvələrinə və nəticələrinə də belə villalar tikib qoyublar. Heç içində yaşamlar. Məhkəmənin qərarı oldu ki, mənə deyir ki, ged evə saat 6-da elanı telefonla sən oxuyacam. Bu harada görsənibdir? Hansı ölkədə, hansı bir dənə ölkə göstərin, şamanlar deyirsiniz, nə bilim, cünqlə deyirsiniz, hansı bir ölkədə belə bir qərar çıxır ki, məhkəmənin hakimi mənə deyir ki, məhkəmə qurtarıbdır, get saat 6-da evdə telefondan sənə qərar oxuyacağım. Mən də 6-da zəng elədim, köməkçisi mənə dedi ki, sizin şikayətiniz rədd olunub. Deyirəm, nə əsasında rədd olunub? Deyir, qarşı tərəf gəlməyib. Qarşı tərəf gəlməsə də, mən Bakı Dövlət Universitetini qurtarmışam, mənim savadım var, vəkil tutmuram, çünki mənim də elə bir nəzakət, xalq arasında Cəhət Teymurovanın bacısı qızı şikayət verib, onların da sözü keçir, bunların da sözü keçir. Bu, indi Azərbaycanda ancaq bu tanınmışların sözü keçir. Onun bacısı qızının şəhərinə görə mən işdən çıxarıblar, mənim mimatım yoxdur vəkil tutam, amma özümün savadım var, ali təhsil var. Mən vəkil tutmasam da mənim əlimdə faktlar var. Mən hakimə dedim ki, köməkçisinə elə orada zalda da dedim, mənim işimi burada üzümə oxumalısan birinci, evdə oxumalı deyilsən. İkinci də ki, telefonla oxumalı deyilsən. İkinci də ki, mənim əlimdə sübutlar var. Əgər mənə inanmışsınızsa, demirəm mənə haqlı çıxardın. Bəlkə mən səfəm. Mənim işimə ədalətlə baxın. Mən demək istəyirəm ki, mənim işimi göndərin ekspertiziya. Xahiş edirəm, işimi ekspertiziya göndərin. Görün, mənim oğlumun qolu doğrudan da sınıb sınmır. Orada yazıb qonşudur ki, mən o adamları tanımıram. Mən məhkəməyə gəlməyəcəm, xahiş edirəm məhkəməni ləğv eləyəsiniz. Necə də xahiş edib, necə də tapşırıb, necə də rüşvətini verib, eləcə də elədilər. 2-3 gün bundan qabaq olub bu hadisə, 25-də. Mən də dəfələrlə zəng eləmişəm. Qərarı verməyiblər, amma mən zəng eləmişəm ki, axı burada məhkəmə elan eləməyib, bu bitmiş sayılmır. Mən də orada məhkəməyə müraciət eləyən bir vətəndaş kimi iddia qaldırmışam ki, ekspertiziya göndərin. Bəlkə mən səhvən, bəlkə qarşı tərəf səhvinə görə düzgün bitişməmişdi. Bir ildə gipsdə qalıb. İkinci dəfə də o sındırıb, 2 il gipsdə qalıb. 2 il bu uşağın çəkdiyi əzablar, əziyyətlər, ağrılar, şikəstlik qalması, mənəvi və maddi təzminat istəmişəm hər üç uşaqdan. O birisi uşağın məhkəməsi gedir Binəqədidə, Səadət adında hakim. O göndərdi ekspertiz. Mən hələ indi də uşağımı müalicə elətdirirəm ki, qol işləmir. Aşağı, yuxarı yaxşı işləmir. İdmançı uşaq idi, birinci yerə çıxırdı. Məktəbdən təhsilindən qalıb, savadı bilmir 6-cı, 7-ci sinifi. Yəni həmin hakim göndərdi, Səadət xanım göndərdi ekspertiziyə. Amma burdakı məhkəmə ekspertizanın cavabını gözləmədi. Nə səbəbə görə gözləmədi?
Çünki rüşvət alıb, çünki pul alıb Əli Həsənovdan. Əli Həsənovun xidmətçisi Saadətdən. Əgər mən yalan deyirəmsə, vurun çıxacaq Qaşınkomun sədri Əli Həsənovun yanında işləyir. Saadət Mehrazədir familiyaları da. Orxan adında adam da ki, onun əridir. Onun ərinə Qaşınkomdan ev düşmür. Bax bu çəkilişdən sonra xahiş edirəm mənim səsim prezidentə çatsın. Mənim səsim Dövlət Təhlükəsizlik İdarəsinə çatsın. Necə olur ki, qaçqına tikilən ev, ora dövlət nə qədər maddi deməli maddiyyat ora xərcləyib də, maddi ayırıb ki, pul ayırıb ki, bu qaçqınlara şəhid ailələrə. Nətər olur ki, Orxan heç nə şəhid ailəsidir, nə müharibəyə gedib Saadətin əri, nə qardaşı, nə qohumu, nə əmisi oğlu. Heç bir nəfər onlardan ölməyib. Gətib şəhid ailələrinə tikilən evi, şəhid uşaqlarına, yetim qalmış uşaqlara, şəhid olmuş qardaşlarımızın Allah rəhmət eləsin onlara. Onların balalarının uşaqları kirada qalır. Amma Saadətə gətirib bax gedə indi o çəkilişi də eləyək. Prezidentimiz də məlumatlandırsın ki, bu necə olur ki, Saadət o evin 2 otağını alıb açarını da bağlayıb qoyub cibinə. Özünün 4 otağı var. Bağ evində qalırlar, Türkiyədə qalırlar. Əli Həsənov hara getsə gedir onunla, onu masaj eləməyə, nəm çayını verməyə, qulluqçuluğunu eləməyə, düzdür? O evi də alıb orada saxlayıb. Hansısa bir şəhid ailəsi gəlib balası ilə orada yaşaya bilər. Həmin evin nömrəsi ilə adresinə xahiş edirəm. Mənim səsimi, belə səsimi çatmayacaq. Nə qədər ərizə yazırıq, prezident aparatına yazırıq. Təzən nə bilim qəbul şöbəsinə gedirik. Yox, yəni baxan olmur. Ona görə də mən YouTube vasitəsilə hörmətli prezidentimizə çatdırmaq istəyirəm ki, siz tapşırıq verirsiniz ki, mənim tapşırıqlarıma əməl eləyin. Tapşırıqlarımı həyata keçirin. Bax bu formada keçirirlər. Bax rüşvət alırlar. Qarşı tərəfin pulu var, mənim pulum yoxdur ki, mən məsəl üçün vəkil tutam deyəm ki, sən niyə görə məhkəməni dayandırırsan? Çox xahiş edirəm prezidentə mənə köməklik eləsin. Bu işlə yaxından əlaqəli adamlara tapşırsınlar. Dəqiq yoxlanılsın, görsünlər ki, mənim haqqımı nəyə onlar belə tapdalayırlar. Nəyə görə hakim və hakimin, bu gün mən getmişəm Mirheydər adında Binəqədidə hakim işləyib vaxtilər. Orada çıxardıblar, indi gətirib qoyublar, sabunçuya sədr qoyublar. İndi həmin sabunçuda işte Mirheydər hakim məni qəbul eləyib, göy mənə kömək eləyəcək. Deyirəm ki, harada görsənim ki, hakim deyir, saat 6-da telefonla sənə qərar oxuyacam. Deyir, sən ged otur orada, araşdıraram, sənə kömək eləyirəm. Düz 2 saat orada oturmuşam, deyir, oradakı xanımlar da gördü. Araşdırma heç nə olmadı. Sonra bir nəfər mənə yaxınlaşdı ki, get ara şikayət eləsən elə. Dedim ki, bəs YouTube-a qoyacam, prezidentə müraciət edib. Dedi ki, get prezidentə də müraciət elə, biz qorxmuruq. Bəs elədiyimiz işə də yaxşı elə bilirik, əcəb elə bilirik. Bax, təzə seçilib, təzə qoyulmuş hakimdir. Bax, bu da təzə, nə deyim, prezidentin tapşırığını bax, bu formada yerinə yetirən sədrdir. Bax.